Salam, hörmətli tamaşaçılar. Dünyaya baxışda sizinlə Əzizə Göyçzadədir. Bugün proqramımızda izləyəcəksiniz. Yəməndə Şiə üsyançılara qarşı hava hücumları davam etdirilir. Almaniyada 93 yaşlı sabiq nasistin məhkəməsi keçirilir. Loretta Lynch ABŞ-ın baş prokuroru vəzifəsinə təsdiq edilməlidir. İki gün əvvəl rəsmən hava hücumlarının dayandırıldığını elan edən Səudiyyə Ərəbistanı Huti mövqələrinə qarşı havadan zərbələri bugün də davam etdirib. Şahidlərin dediyinə görə, reydlər əsasən Huti üsyançıları ilə devrilmiş prezidentin tərəfdarları arasında qızğın döyüşlərin getdiyi Cənub Liman şəhəri Ədən ətrafında keçirilib. Səudiyyə Ərəbistanı həlledici hücum olduğunu deyərək, çərşənbə axşamı hava hücumlarının dayandırıldığını elan etmişdi. Lakin bir neçə saat sonra koalisiyanın hərbi təyyarələri üsyançıların Ədən və Tay şəhərlərindəki mövqələrini yenidən hədəf alıb. Artıq bir aydır yüzlərlə insanın həyatına son qoyan və Yəməndə ciddi humanitar böhran yaradan bomba hücumları Şii yaraqlarının qismən geriyə çəkilməsinə səbəb olub. Almaniya məhkəməsində faşistlərin işğal etdiyi Polşadakı Osvensim ölüm düşərgəsində yahudiləri qaz kameralarında öldürən 93 yaşlı gözətçinin işinə baxılır. Oskar Gröning 1944-cü ildə Osvensimdə 300 min yahudinin ölümündə ittiham edilir. Gröning bir həftənin əvvəlində hakimə deyib ki, o, baş verənlərlə bağlı özünü mənəvi günahkar hesab edir. Sabiq SS faşistinin məhkəmə prosesi iyul ayına dək davam edəcək. ABŞ Prezidenti Barack Obama növbəti baş prokuror vəzifəsinə Loretta Lynch-in namizədliyini irəli sürməsindən 5 ay sonra nəhayət ki, Senatın onu təsdiq edəcəyi gözlənilir. Respublikaçıların qanuna əlavə etdikləri abort əleyhinə düzəlişə və insan alverinə qarşı mübarizə qanunvericiliyinin gündəmdə olduğuna görə Lynch-in namizədliyinin təsdiqi yubandırılırdı. Senatda Respublikaçıların lideri Mitch McConnell insan alverinə dair qanun qəbul edilməyincə Lynch-in namizədliyini səs verməyə çıxarmaqdan imtina edirdi. Aborta dair qanun 99 lehinə, 0 əleyhinə səslə qəbul edilib. Roma papası Fransis sentyabr ayında Birləşmiş Ştatlara səfərindən öncə Kubaya səfər etməyi planlaşdırır. O, kommunist adaya səfər edən 3-cü papa olacaq. 2-ci Yohan Pavel və 16-cı Benedikt sabiq lider Fidel Castro ilə görüşmək məqsədi ilə Kubaya səfər edib. Vatikan rəsmiləri Papa Fransisin ABŞ və Kuba əlaqələrinin bərpasında böyük diplomatik rol oynadığını bildirib. O, ötən il hər iki ölkənin nümayəndə heyətləri ilə Vatikanda görüş keçirib. ABŞ-da Roma papası kongres qarşısında çıxış edəcək və Prezident Barack Obama ilə görüşəcək. Daha sonra o, New York-da Birləşmiş Millətlər Təşkilatını ziyarət edəcək və Filadelfiyada təşkil ediləcək kilsə mərasimində iştirak edəcək. Bugün dünyaya baxışda səs çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikanın səsinin studiyasından mən Əzizə Göyçzadə sizinlə sağollaşıram. Siz isə bizi həmişə olduğu kimi Amerikanın səsi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənədək.